Mənim üçün anlaşılmazdı ona görə ki, Azərbaycan nə təklif edir, niyə təklif edir, niyə belə bir ziyarət beyanı ki, Xankəndi Ağdam yolu açılmalıdır, bu hansı zərurətdən irəli gəlib, bunu əsaslandırmalı idi orada ki, axı bu yolun humanitar daşımalar üçün, mülki daşımalar üçün yolun açılmasının səbəbi nədir? Bu yolun təklif olunmasının səbəbi nədir? Bunu Azərbaycan tərəfi deməli idi. Ki, niyə biz istəyirik ki, məhz Laçın-Şuşa-Xankəndi yolundan yox, biz istəyirik ki, Laçın, Qubadlı, Füzuli, Ağdam-Xankəndi yolundan istifadə olunsun. Yəni, niyə biz bunu təklif edirik? Bizim məqsədimiz nədir burada? Nə baş verib ki, biz bu marşrutu yox, bu digər marşrutu təklif edirik? Bu məsələlər yoxdur. Oradakı digər məsələlər, bilirsiniz, o danışıqların hamısı bərbəzəkdir. Yəni, siyasi argumentasiya deyil, beynəlxalq birliyi razı salacaq, beynəlxalq birliyin ağlına batacaq məsələlər deyil. Niyə bunu deyə bilmirlər? Çünki tərəflər burada, hər ikisi, mən düşünürəm ki, Ermənistan da, Azərbaycan da Rusiyanın təlqini ilə müəyyən addımlar atıblar və bu təlqinlə atdıqları addımları etiraf eləmək istəmirlər. Yəni, Ruslar ermənilərə söz veriblər ki, biz buranı silahlandıracağıq, ki, siz silahları Ərafdan gətirəcəksiniz, çünki Ruslar münaqişədə maraqlıdırlar. Azərbaycanlılara söz veriblər ki, siz burada bunları sıxışdırın, biz sizin arxanızdayıq, çünki bu da növbəti dəfə gərginliyə gətirib çıxardır. Hər iki dəfə belə söz veriblər və hər iki tərəfi belə yalancı tamahkiri alladan kimi xırda məsələlərini alladırlar. İndi günün birində də Azərbaycan həmin o silahlanmanın qabağını kəsmək istəyir. Rusa deyir ki, qardaş, bax, mən onu kəsdim, deyir ki, hə, özüm deyə bilərsən. Ermənistan deyir ki, bax, mən bu qışqıracam, bütün dünyanı yığacam, o deyir, hə, yığsan deyə bilərsən. Niyə? Çünki Rusa maraqlı olan şey baş verir orada. Azərbaycan və Ermənistan tərəfi bir-birinə qarşı durmaya gedirlər. Rusiya nəhayət istədiyinə çatır. Və orada o qarşı durmada günahkar kimdir? Qərb. Azərbaycan nə deyir? Deyir ki, mən istəyirəm ki, öz yolum ərazimdən bu rayondan başqa rayona başqa alternativ yol təklif edirəm. Qərb mənim suverenliyimi pozur. Qərb deyir ki, yox, sən 100% bunu Laçından eləməlisən. Laçın-Şuşa yolundan eləməlisən. Ermənistan deyir ki, yaxşı, bir belə adam burada ac, susuz, dərmansız qalıbdır. Amma Qərb buna göz yumur. Qərb Azərbaycana daha qəti təzyiqlər eləmir. Hər iki halda qəlb pisdir. Yəni, burada bir açıq-aşkar oyun var və bu oyunun nəticəsində Azərbaycan və Ermənistan tərəfi bir-birinə yenidən daha qatı düşmən kəsilir və orada qəlb yenə arzu olunmaz olur. Bu olur Rusiyanın burada açıq-aşkar oyunu. Yəni, bu Yaşar Əliyevin çıxışı da sözün açığı bayaq da dedim. O qədər qeyri-peşəkardır ki. Qeyri-peşəkar deyil, həm də qorxaqdır, eyni zamanda məğzdən qaçmaqdır. Yaxşı, deyilən ki, Rusiya Qarabağlı separatçılarını silahlandırır. De bunu, açıq-aşkar. De, silahlandırır və növbəti bir gərginlik, müharibə, münaqişə perspektivi var. Ona görə də mən bu yolu bağlı saxlayıram. Bu yolda Ermənistan da məcbur olsun, başqa şey desin. Ermənistan desin ki, o da Rusiyanı ifşa eləsin. Desin ki, elə bizə bunu Rusiya təklif edibdir. Orada bizim ya silahlı qüvvəmiz var, ya yoxdur. Rusiya, o da Rusiyanın yaxasından yapışsın ki, bəs sən söz vermişdin ki, oradakı adamların hər şeyi olacaq. Niyə yoxdur? Yəni, biri var ki, burada əsas məsuliyyəti olanın yaxasından yapışılsın. Bu yoxdur. Heç kim Rusiyanın yaxasından yapışmır. Nə silahlandırma məsələsində Rusiyanın yaxasından yapışan yoxdur, nə digər məsələdə. Amma hər iki halda burada sülh və demokratiya danışıq prosesi düşür təhlükə altına. Yəni, bax, burada Rusiyanın oyunu bu mənada baş tutmuş sayılır. Sizinlə tamamilə razıyam. Gözləmirdim ki, orada nəsə bir qətnamə qəbul olunacaq. Prosesin özü, prosesin siyasi mahiyyəti özü sülhün, demokratiyanın və ilki yaşayışın əleyhinədir. Yəni, adamlar deyirlər ki, bunları biz ağzından qırmaq istəyirlər. Sən durub burada bir çinli şəkil göstərirsən. Amma Yani, sen demirsən ki, axı mən Kalaşnikova qarşı mübarizə aparıram. Mən bilmirəm ki, o yüklənə baş verir. Sən bunu demirsən, sən dur deyirsən, yox, siz orada tort yiyirsiniz. Çox absurd, mənasız tort yeməlidir insanlar. Öyle yeməlidir de. Bilirsiniz, siz mənim ürəyimdəki və beyimdəkiləri oxudunuz. Yəni, eynən, bax, sözbə söz mən bunu deməyi düşünürəm ki, yəni, bugün
biz səfir doğrudan da şəkillər göstərməlidir və göstərməliydi. Amma o şəkillər bir-bir həmin o bizim başımıza atmaq üçün silahların, bizim oğullarımızı məhv etmək üçün, şəhid etmək üçün olan silahlar olmalıdır. Bax, göstərməli ki, bax, bu silahlar gətirilməlidir bizimlə danışdığımız saatlarda. Bax, dünən, bir ay əvvəl, beş ay əvvəl bu silahlar gətirib. O isə piçeniyə və piraşki, nə bilim, tortun şəklini göstərir. Yəni, gəlmiş ki, mən istəyirəm ki, biz bunu baxaq. Yəni, Əliyyət Maria Antoinette-i xatırlatdır. Özür dəyir, çörək yoxdursa, burçu yesinlər. Yəni, təxminən... Əslində, Sovet vaxtı, Seymur bəy, Sovet vaxtı bir Sovet propagandasının, deyəsən, Haydar idi adı, onu göstərirdilər. Göstərmək üçün ki, Amerika qırılır, Amerika dağılır. Dağılan əslində Sovet vaxtı idi. Amma göstərmək üçün bir Haydar tapmışdılar, dilə gətirmişlər ki, o aclıq keçirir. Həmişə Ağ evin qabağında onun videosunu çəkirdilər, filan və s. Və hətta yadıma gəlir ki, Sovet vaxtında bir lətifə gəzirdi ki, sən demək Haydar o kamera gedənsini çıxardır, publikini yer və s. Yəni, o qədər gülünçdür ki, bu adamlar, bir daha biz görürük ki, bizim diplomatlar faktiki olaraq Rusiyan diplomatlarla eyni dərs xat gedir. Sən nə işin var uşaqları, sən piçeniyəsin, sən o boyda silahları göstərmirsən, danışmırsan, dilə gətirməkdən qorxursan və deyirsən ki, onlar orada piçeniyə yerlər. Hələlə gəlis biz bu hissəndə bir eşidək. Bu fotolar və video faktlar yaxınlarda göstərməkdədir Qarabağdakı aclığı, yalan olmasını. Humanitar faciənin yaşanmasına dair. Adamlar xoşbəxtlər, onlar rəqs edirlər öz toylarında. Bu isə bayramdır, gördüyünüz kimi çox dadlı, dadlı piçeniyalarla bayram ad günü edirlər və s. və s. və s. Həqiqətən bir abarçılıqdır. Mən deyir, hələ siz hamınıza deyir, göstərəcə, göndərəcəm, hələ deyir, bunu bütün humanitar hüquq fəallarına. Hələ hamıya göndərəcəklər, hələ bu birinci seriyadır ki, bizim əlimizdə dəlillər var. Həqiqətən bir abarçılıqdır. Adam, mən söz tapmıram doğrudan deməyə, adamın əti tökülür. Yəni, sən bu saat hamıya, hamıya o silahları göndərməlisən, sən bu piçeniyanı göndərməlisən.